Bizim ata-babalarımız məğer belə yaşayıblar. Bizim ata-babalarımız uşaqlarını aparıb Şaxta Babanın qucağında oturur, otuzdurublar. Yoxsa uşağı aparıblar İmamın yanına, Şeyxin yanına ki, bunun qulağına azan iqamə dinə, buna kəlmə şahadətini öyrədədinlər. Niyə görə göz boyunları haqq yoldan uzaq düşürür? Amma o çıq qaldı birdən deyə bilərsiniz ki, yaxşı bəs biz evladlarımızı nə ilə sevindirək? Yaxşı biz bayram keçitməyək, biz yasa batıb yaşayaq. Yəni ki, xeyr. Birinci insan ailəsinin qayğısına qalırsa Onun sevincinin ilin axırına saxlanmamalıdır. Daimə evladını sevindirib, ailəsini sevindirib, onlara hər gün bayram yaşatmalıdır. Amma o ki, qaldı ki, ritual olaraq bayram keçirməyə, dinimizdə nə qədər gözəl bayram var? Ən birincisi Ramazan bayramı. İnsanlar oruç tutur, gecələri tərəvih namazları qılırlar. Allahdan bağışlanma, rəhmət diləyirlər. Sevinərək Ramazan bayramı, Fitrə bayramı keçirdirlər. Qasiblərə hədiyyələr göndərirlər, onları da özləri ilə bərabər bayram keçirməyə imkanı yaradılar. Ondan sonra gəlir Qurban bayramı. Zilhiccə ayının ilk 10 günündə mübarək günlərdir, Allaha ən sevimli gələn günlərdir. Qurban bayramı keçirdirlər və İbrahim peyğəmbərin yolunu təkib edərək Allah yolunda imkan alarlar. Qoyun, inək, dəvə niyə gücü çatırsa kəsirlər, özləri də, evladları da ondan yeyib bayram keçirir və qohumda, qonşuda, yaxında olan kasıblara da paylayıb, onları da sevindirirlər. Hər həftə cümə namazı müsəlmanlar bir yerə yığılır, bir alaya gəlir. Allah'a ibadet edilir, birbirinden görüşürler, kohumlar.